Arşın Malalan operettasının səhnə həyatından 100-ə yaxın vaxt keçsə də, ona tamaşaçı rəğbəti zamanla daha çox artır. Bunun əsas səbəbi isə əsərdə xalq həyatının əks olunması, milli dəyərin ən gözəl biçimdə təbliğ edilməsidir. Arşın Malalan populyarlığına və şöhrətinə görə digər səhnə əsərlərimizdən xeyli öndədir. 75-dən çox dilə tərcümə olunan operetta 76 ölkənin 187 teatrında tamaşaya qoyulub. Səhnə sərinin bu qədər məşhurlaşmasının, ölkə-ölkə gəzməsinin əsas səri də Üzeyir Hacıbəyov dühasıdır. Dahi bəstəkar muğamlarla yanaşı bir çox nömrələri xalis Avropa üslubunda yazıb. Universal musiqi dili, oynaq keçidlər, rəqslər, xor səhnələri operettanı hər detalı ilə yadda qalan edir və dünyanın hər yerindən olan tamaşaçıya doğmalışdırır. Uzun illərdir müxtəlif rejissorların quruluşunda səhnələşdirilən operetta Bugün də teatrların qonağıdın. Üzeyir Hacıbəylinin Arşın Malalanı bu dəfə Türkiyənin paytaxtında təqdim olunub. Yeni quruluşda nümayiş etdirilən əsərin Ankara Dövlət Opera və Balet Teatrındakı premyerası yerli sənətsevərlər böyük maraq və rəğbətlə qarşılaydılar. Azərbaycan televiziyasının Türkiyə üzrə xüsusi müxbiri Yalçın Tahiroğlu da premyerada iştirak edib, hazırladığı video materiala baxaq. Aşir mal olan Üzeyir Hacıbəylinin dünyada ən çox səhnələşdirilən əsəridir. Oyun görə qədər 90-dan çox ölkədə səhnəyə qoyulub, 120-dən çox dilə tərcümə edilib. 2003, 2013-cü illərdə olduğu kimi. Bu dəfədə Ankara səhnəsində əsər Əməkdar İncəsənəd xadimi Azərbaycan Akademik Opera və Balet Teatrının baş rejissoru Hafiz Quliyevin yeni quruluşunda təqdim edildi. <laughs> hər yerdə bir ümumi bir şey var. Uzeyir Hacıbəyrlinin əsərlərinin ümumi bir sevgisi var. E, bu ondan elə gəlir ki, Uzeyir Hacıbəyli görmül ki, millətimizin ruhunu siksinə köçürə bilir və bizim də millətimizin ruhu şikl olduğuna görə dünyanın hər yerində bu sevilir. Çox gözəl, çox far, Tamışıda əskər obrazının ifaçısı, Ankara Dövlət Opera və Balet Teatrının Azərbaycanlı solisti Şirinol Talanlıdır. O hələ 2003-cü ildə mətnin orijinallığını qorumaqla Anadolu türkçəsinə uyğunlaşdırılması üzərində də işləyib. Dəyişik olub dedilər, gözəl olub, əlbəttə ki, çeşid Azərbaycan dilində elə amma ə, 100% Azərbaycan dilində elə amma İnsanlar burada da başa düşürler, orada da başa düşürler. Daha üzeri Hacıbeyli'nin tekrarsız musikisi, esere mezmunu, uğurlu rejisör işi ve aktörlerin mahir ifası bir tövbelikte Malala'nın Ankara sahnesindeki nöbetli premier unutulmaz bir geceye çevirdi. Çok güzel bir oyundu, çok beğendim müziklerini de çok beğendim sesler çok güzel zaten hem görsel olarak hem kulağa çok güzel hitap ediyor diğer Türk ülkeleri için kendi folklorunu, etnik malzemesini kültürünü modern tekniklerle opera gibi tiyatro gibi sinema gibi işleyebileceği çok önemli güzel emsal teşkil edecek bir örnek sunmuş oluyor o yüzden hani ben bu haliyle bu örneğin gerçekten hepimiz için yol gösterecek, Azerbaycan için de gıpta edilecek bir başarı olduğunu düşünüyorum. Ben Azerbaycan Türküyüm. Benim babam Azerbaycan'dan gelmedi. Benim adım da Baycan'dı. Bacımın adı Azer'di. Bu konseri zaten özlemle bekledik. Çok güzel bir oyun. Şenol Bey zaten olayı biliyor. Muhteşem, çok çok güzel bir oyundu. bütün ekibi qutluyorum. Evet. Daha Üzeyir Hacıbəyovun ölməz əsərinə qardaş ölkədə maraq olduqca böyükdür. Premyeradan sonra qarşılaşa günlərdə daha 3 tamaşa nəzərdə tutulub. Bu tamaşalara biletlər isə artıq çoxdan tükənib.